Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən qışa tədarük üçün pomidor turşusu hazırlayacağam. Bunun üçün əvvəlcə dəfnə yarpağı, pomidor, acı bibər, yaşıl balqar bibərini yığıram. Pomidoru və lazım olan digər tərəvəzləri axar suda yaxşı-yaxşı yuyuram. Bankalar və qapaqlarını qaynanmış isti suda yuyub sterilizə edirəm. Daha sonra içərisinə qurudulmuş şüydü, sarımsağı, pomidorları, balqar bibərini, acı bibəri, dəfnə yarpağını, cəfəri və kərəvizi əlavə edirəm. Üzərlərinə 1 yemək qaşığı duz, və isti su əlavə edirəm. Təmiz dəsmalı yaxud parçanı bankaların sınmaması üçün qazana yerləşdirirəm. Su qaynadıqdan sonra bankaları qazanın içərisinə yığıb 15 dəqiqə qaynadıram. Sonra bir-bir çıxarıb qapağını bu şəkildə bağlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi, like atmağı və kanala abunə olmağı unutmayın.